Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssislərin də əmək haqqının yüksək məbləğdə ödənilməsini təmin edən əmsalların məbləğini minimum miqdarı müəyyən ediləcək. birdot.az xəbər verir ki, bu barədə Nazirlər Kabinetinin qərarı ilə əmək şəraiti ağır və zərərli olan işlərdə rəqibliym şəraitinə görə işləmək üçün əlverişli olmayan iş yerlərində çalışan işçilərin əmək haqqının yüksək məbləğdə ödənilməsini təmin edən əmsalların məbləğinin minimum miqdarını müəyyən edilməsi haqqında qərarə dilən dəyişikliksin tapıb. Qərar əsasən Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssislərin vəzifə maaşlarına tətbiq edilən artımın, yəni əmsalın minimum miqdarı 1.2 məbləğində müəyyən edilib. Müəyyən edilib ki, yuxarıda nəzərdə tutulan artım əmsalları özəl sektorda fəaliyyət göstərən işə götürənlər tərəfindən könüllü şəkildə kollektiv müqavilələrdə, kollektiv müqavilənin bağlanmadığı hallarda isə əmək müqaviləsində nəzərə alınmaqla tətbiq edilir.